Son statistik göstəricilərə görə ölkə üzrə 96%-ə yaxın ərazi qazlaşdırılıb. Bunu Azərqaz İstehsalat Birliyinin mətbuat katibi Ceyhun Səfərov deyib. Dövlət büdcəsindən, dövlət neft şirkətinə ötən ilin dekabr ayında dövlət başçısı tərəfindən imzalanan 431 saylı fərman əsasında 53 milyon 500 min manat vəsait ayrılıb. 33 şəhər və rayonda, deməli 13 qəsəbə, 23 kənddə qazlaşdırma işləri həyata keçirilir. Ceyhun Səfərov deyir ki, elə ərazilər var ki, orada artıq 100% qazlaşdırma icra olunub. Gəncə, Mingəçevir, Naftalan, Sumqayıt, Şirvan şəhərləridir. Abşeron, Ağsu, Ağdam, Beyləqan, Balakən rayonlarıdır. Bunlarda artıq 100% qazlaşdırma həyata keçirilir. Var 90% qazlaşdırılmış ərazilər. Bunlar Kürdəmir, Tərtər, Ucar, Göronboy, Zərdab rayonları və digərləridir. Müsahibim hələ də qazlaşma aparılmayan ərazidə yaşayan sakinlərə ismarıcı da verdi. Bildirdi ki, qazlaşdırma prosesi mərhələli şəkildə keçirilir. Əvvəla həmin yerdə bir monitorinq aparılır. Həmin yaşayış massivlərinin ümumiyyətlə yerləşdiyi ərazidə bir monitorinqin nəticəsi olaraq hesablama aparılır ki, nə qədər əhali yaşayır. Yəni biz bugün mövcud olan əhali sayına görə orada qazlaşdırma aparmırıq. Ən azı qarşıdakı 5-10 ilin perspektivlərini hesablayırıq. Oradakı əhali artımı nə qədər ola bilər? Ondan sonra biz orada qazlaşdırma işlərini həyata keçirtməyi nəzərdə tuturuq. Amma bu da eyni zamanda həmin ərazilərin, yaşayış massivlərinin dövlət proqramına salınmasından asılıdır. Azərqaz İstehsalat Birliyi olaraq biz bütün yeni yaşayış massivlərinin qazlaşdırılmasında maraqlıyıq. Ceyhun Səfərov bildirdi ki, yeni yaşayış massivlərinin qazlaşdırılması ilə bağlı yeni proqram üzərində işlər aparılır. Qeyd edək ki, Azərbaycan Respublikası regionlarının 2019-2023-cü illərdə sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində bölgələrdə qazlaşdırma işləri həyata keçirilir.